Hanımlar ve canavlar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen. Bu garibe havalı may ayında hoş gördü hamınızı. Səhər 25 dərəcə isti, gün orta 20 dərəcə yağış. Axşamdakı belə, pencə havası. Amma günün havasından asılı olmayaraq, gecə bizim burada havamız bax belədir. Sizə demək istəyirəm ki, Elcanlı Gecə Show başladı, dostlar! Elcanlı gecənin tək marağı, Elcanlı gözləyir var qonağı. Aferin yayılır səs sonağı, Elcanlı başladı akşam çağı. Ura fəqli məkan ATV. Bizik marah qatan yoxdur, yoxdur çatan ATV. Yenə ATV. Elcanlı gecənin tək marağı. Əhməd Əminin ritimləri əsasında fəaliyyət göstərən Elcanlı qrupu Bədii rəhbər İlkin Abbası. Dünən də festivala gedmişdi sahib kişi. Medalı belə uda bilmədi, belə udub. Nə udub, medalı udub. Udmuşam, medal yoxdur. Medal yoxdur, amma yaxşı isti çayı var. Belə festival olmuyor, belə hamı çay süzüb təqdim eləyirmiş. Öz müxtəlif çayından medal filan da olmuyor. Elə baxırmışlar çayların dadına, sahib kişi də 20 çayla bizi təmsil edib. Mən də elə bildim, yarışdı, kimsə orada hədiyə qazanırmış. Hədiyəni orada vermirlər, hədiyəni burada verirlər, özü necə verirlər. İndi QR kod gətirirəm ekrana. Mən... Bizi izləyir, siz də neynirsiniz? Mobil telefonların kamerasını yandırın. İndi QR kod gələndə onun üstünə tutacaqsınız. Aha, bax belə. Bu QR kodun üstünə tutursunuz kameranı. Bunun şəklini çəkmək lazım deyil. Dünən mənim WhatsApp-a 100-dən çox bunun şəklini göndərmişdiniz. Bunun şəklini çəkmək lazım deyil. Orada sarı yazı çıxır, onun üstünə vurun. Keçin birbaşa bizim WhatsApp ünvanımıza. Yəni belə də 055-214-0106-dır bizim WhatsApp. İndi bir salamla filanla yazın, bir əlaqəmiz yaransın sizlə. Program boyunca selfie eləyəcəksiniz, televizorda biz olmaq şərti ilə göndərəcəksiniz bizə. Kimin selfiesində adam sayı çox olarsa şəkildə, məsələn 10, 5, 8, 7, nə marda baxırsınız da o qədər. Ən çox olan bizdən hədiyə qazanır. Belə də şəkillər program boyu yayımdadır, burada da görəcəksiniz. İndi qonaqlarımı dəvət edirəm sizin üçün. Yaxşı-yaxşı bir program olacaqdır bugün. Bir xanımı təqdim edəcəm sizə. Ola bilər, ilk baxışdan belə çaşdırasınız ki, Elcan kimi təqdim etdi. Amma sonra deyəcəksiniz, hə, bu, vay, va, belə eləyin. Gözləyin, gözləyin, bütün reaksiyaları hazırlayın. Hazırsınızsa, adı nənələrin dilinə yatmayan xanım. Ölkəmizdən başqa hər yerdə tanınan müğənni. Tuttur, tuttur oxumaqla tutuzduran. Ecəskar, Naz, Dəş. İlk dəfə Elcanlıdadır dostlar.
Kıttır kıttır kıttır. Çok teşekkür ederim. Çok sağ olun. Geceniz hayır. Çok teşekkür ederim. Necesiniz? Çok sağ olun. Sizi gördüm, süperim. Süper oldunuz. Enerji süperdi. Bu arada ekran karşısında eyleşen bütün qonaqları, bütün gözəl dinləyiciləri salamlayıram. Hoş gördük. Sizə xoş gördük. İlk dəfə də sizi görürəm canlı-canlı, el canlı-canlı. Ay maşallah. Siz burada yaşamırsınız. Burada yaşayıram deyim də, bəli, Azərbaycanlıyam. Azərbaycanda, onu Bakıda bildim. Yaşayıram. Amma daha çox 15 gün Azərbaycanda, 15 gün xaricdə belə konsertlərlə bağlı. Amma Türk şirkətləri ilə çalışırsınız, yoxsa bəli. Xarici şirkətlərlə çalışırsınız. Konsertləriniz xaricdə olur. Bura nə yaxşı gəlirsiniz. Evə bazarlıq edib qayıdırsınız. Niyə gəlmir? Mən hər zaman buradayım. Sadəcə insanlar elə bilir ki, mən ərəb dində oxuyuram, mən ərəbəm, falan filan. Əslində mən deyirəm ki, mən ərəb dində oxuyuram, o demək deyil mən ərəbəm. Aha. Mən hər dildə mahnı oxuyuram. Sadəcə kütlə o daha çox olduğu üçün o dildə daha çox oxuyuram belə deyirəm. Biraz da ərəb xanımlara daha çox bənzəyir gözləriniz, hə? Onda mən də birinci elə bildim ərəbdir. Dedim, nə yaxşı ərəbdir, bizimkilər oxşuyur. Mərakeş gözəllərinə. Xoş gəlmisiniz. Bugün super proqram olacaq. Harda istəsəniz əyləşə bilərsiniz. Əgər ki ayın 15 gününü buradasınızsa, burada da özünüzü rahat hiss edərsiniz. Yadınıza düşdü mahnı. Mahnın əvvəlində nə deyir? Kim deyə bilər? Heç biriniz. Amma eşidən də bilirsiniz. Mən də bilmirəm nə deyir, amma maraqlı gəlir mənə. Bir qonağımız var. Nə qonağımız var? Görəcəksiniz indi kimdir. Qışda soyuq olmasın deyə əyninə maşın geyinən adam. Dar gün üçün qırağa əzələ atan idmançı. Eyni zamanda çox güclü aktyor. Bodybuilding üzrə yarışlarda ölkəmizi layiqincə təmsil edən idmançımız. Bu yaxınlarda da Avropada bizi təmsil edədi. Ondan öncə ölkəmizdə yarışda ilk fit model belə seçildi. Artıq hamınız bilirsiniz söhbət kimdən gedir. Şükran Sultanov ilk dəfə el canlıdadır dostlar. Şükran, Sabirabadda olmaq üçün nə qarmalıyam? Əlimdə qarpızla gəlməliyəm, budur. Nə qaracaq, mən deyə Sabirabadda olduğumu demədən göstər. Demədən göstər. Dedim, yerləşmə ilk dəfə gəlirəm, əli boş gəlməyim də. Hamı da bilir ki, mən nə qədər qarpız sevirəm. Bəli. Hələ mən bu sezonu qarpız yeməmişəm. Yeməmişsən. İnsafın olsa kəsərsən, bəlkə burada bir dadını baxarıq da. O insaf bizdə hardan? Aparıram uşaqlar, balacalar, nübari. Qarpızla öz aran necədir, bax, ümumiyyətlə? Qarpızla aram əla. Qarpızla da, pendirlə də, çörəklə də. Yox, qarpızı pendirlə yeyəndə kökəldir. Tamam, pendirsiz belə yeyə bilərsən. Doğrudan. Biz mi sənin üçün kökəlmək belə yəni? Mənim üçün kökəlmək problemi yoxdur. Şükran alqışlarla, Şükran həm əyləşər də rahatdır. Şükran ən zarafatçıl idmançıdır. Biləsiniz, ən zarafatçıl idmançıdır, ona görə bizə qarpız gətirib. Amma bilmir ki, biz burada ona nə verəcəyik. Yaxşı meyvələrimiz var. Birazdan maraqlı oyunumuz da var. Bir xanım qonağımız da var. İstəmirəm gözləsin. Çünki xanımlar gözləyəndə sonra baha başı gəlir. Gül almalısan, nə bilim, hədiyə almalısan. Ona görə istəmirəm gözləsin. Və təqdim edirəm sizin üçün. Bir yaşını, bir də bank kartının 3 rəqəmini göstərməyən xanım. Uğurları hələ qarşıda, sağda, haradasa bir yerdə olan ifaçı. Hamının sağ əli başına olan müğənni. İlk dəfə Elcanlıda Duyğu. Eşitdiniz adını. Duyğu ilk dəfə Elcanlıdadır dostlar. Müzik
Axırıncı dəfə olsun. Bir də səhv eləməyin. Bura gələndə. Çox çağ olun. Öz adamlarınız da hamısı demişsiniz məni orada. Yaxşı alqışlayın. Xeyr, məni sevənlərdir. Az məni sevən deyəndə bir dəqiqə səbirli ol, xahiş edirəm. Nə qədər sizi sevən var? Çoxdur. Sayısını məsələn, nə qədər? Sayısını deyə bilmərəm, amma görürəm ki, sevilirəm. İnstagramda nə qədər izləyiciniz var? 123 min. Neçə mində aldı səhifəni? 120 mində? Necə? Yaxşı, nə qədər paneldir, nə qədər originaldir? Yox, hamısı original. Amma səmimi deyin, nə olar? Hamısı original. Ya, dizin deyin, mən, nə olar? Mən əziyyət çəkə-çəkə yığmışam. Necə yığmışsınız? Blogger işləyirdiniz? Xeyr, yox. Mən 47 özümü öldürürəm, 8 min izləyicim var cəmi. İfalarımla. Doğrudan, nə ifası ilə? Duyğusal mahnılarımla. Ah, gözəl səsimlə. Sağ ol, qəmli. Qəmli. Neçə yaşınız var? 25. 25, subaysınız. Bəli. Hə, müğənni subay olanda daha yaxşı irəliyir sənət yolunda, yoxsa evli olanda? İnsan öz əziyyəti ilə irəliyəndə onun fərqi yoxdur. Yaman əziyyət, əziyyət deyirsiniz. 25 yaşına qədər nə zülümlər çəkdirmişsiniz ki bu qıza? Onu Allah bilir. Nə, ən çətin nə olub? Məsələn, Basmoyun bazarında deyək ki, bir polkanız var idi. Oradan başlayın. Yox, təbii ki, hər bir işin öz çətinliyi var. Heç bir işdə ayıb yoxdur. Amma hər işin öz çətinliyi olduğu kimi... Bu məsələn, bu işin çətinliyi harasındadır? Oxumaq, irəliləmək, sevgini qazanmaq... İrəliləmir siz elə bir, sadəcə oxuyursunuz. Ən əsası hörməti qazanmaq çətindir. Hə? Düşünürəm ki, mən sevilməkdən əvvəl ən birinci hörməti qazanmışam. Yox, çətinlik, çətinlik dediniz, indi oradan da baxırlar valideyn. Mən dedim, yəqin sizi aparıb işlədirlər, kariyerdə filan da əziyyət çəkdirirlər ki, 5 manat götürürüm. Nə özüyət, maşallah, indi yavaş-yavaş da hər şey birdən-birə. Moskva birdən-birə neftçilər metrosu olmadı ki, yalnız yol açıldı, sonra düzəldi. Xoş gəlmişsiniz. Çox sağ olun, keçin, əyləşin, rahat bir yerdə. Bir, sizə programımızın xüsusi sponsorundan danışım, hə? Görürəm, istəyirsiniz ki, ayrıca nə məlumat var bugünə, danışıram indi sizə. Öz premium dadı. Möhtəşəm bergamot ətri ilə seçilən berqa bir-birindən dadlı və ləzzətli çay çeşidləri ilə süfrələrinizi bəzəməyə davam edir. Berqa ailəsinə daxil olan 100% təbii meyvə dilimli Dream, Enjoy və Feel növləri çay içməyə xüsusi həz qatacaq. Berqa Royal Ceremony isə iri yarpaqlı çay və limonotu, Mixəy və həmişə bahar çiçəyinin premium harmoniyasıdır. Berqa ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. Deyə sabo da orada dəmləyir. Verib üç belə dok qapağa. Bığı ilə kəpqasını eyni bərabərdə saxlayır ki, simmetrik pozulmasın. İşi qurub, eyni oturub. Geçsin. Bəli. Proqramımızın sponsorundan danışıram sizə. Ən xoş günlərinizi unudulmaz etmək üçün yeganə məkan aradır. Bəli, Altın Saraydır. Deməli, orada 450 nəfərlik şov zal, 120 nəfərlik VIP zal, ad günlər və digər tədbirlər keçirmək üçün qızıl və gümüş zallar, uşaqlar üçün əyləncə güşəsi, karaoke otaqları ilə Altun Saray sizin yolunuzu gözləyir. Ünvan 8-ci kilometr Mikail Əliyev küçəsi 9B, əlaqə nömrə 055-290-0300, 055-290-0800. Təşəkkürlər, Altun Saray. Proqramımızın digər sponsoru Badam Klinikasının və Nur Göz Mərkəzinin həkimi. Dünya və Avropa Çəp Gözlük Asosiasiyasının üzvü, oftalmoloq cərrah Gülşən Dikməndir. Çəp gözlükdən qurtulmaq, eynəkdən azad olmaq və ağıllı linzə əməliyyatı etdirmək istəyirsinizsə o zaman işinin peşəkarı olan Gülşən Dikmənə müraciət edin. İcbari tibbi sığorta ilə mirvari suyu əməliyyatı tamamilə ödənişsizdir və bu əməliyyatda ən yüksək səviyyəli Amerikan istehsalı olan linzalardan istifadə edilir. Telefonları deyirəm, qeyd edin. 055-808-8423, 055-352-55-77. Təşəkkürlər sponsorlarımıza. Proqram gedişatında digər partnyorlarımız haqqında da sizə yaxşı məlumatlar verəcəm. Bir qonağımız da var, istəmirəm gözləsin. Çünki gəlməyin vaxtıdır. Gəlsə yaxşı olar. Hazırsınızsa təqdim edirəm. Qarını qardaşdan irəli saymayan məşqçi. Toyda ənənəvi yolla yiyib kökələnləri qeyri-ənənəvi yolla arıqladan insan. Hamının, bu da belə qabağa getdi, heç nədən dediyi şəxs. Dünya trendlərinə düşən idmançımız. Bodybuilding üzrə yarışlarda ölkəmizi layiqincə təmsil edən.
Kim? 4 vur 4 bərabərdir 16. Çağayev Emil Elcanlı'da ikinci dəfə. Şükran ora qarpız qoymuşdu. Niyə birində sən götürüb gəlmədin? Məndə pəhrizdir. Toyuq götürmüşəm. Verişdən sonra yeyir. Gəl biraz qabağa görüm. Getdin Avropaya çıxdın. Bəli. Nə oldu orada? Yaxşı oldu. 25 ölkə arasında biz bir olduq. Bir? Bəli. Azərbaycan birinci yerdədir. Və qimimizi 12 dəfə səsləndirir. 2 dəfə. Bildiyiniz Azərbaycan. Azərbaycan günləri elirdi orada. Bəli. Şükran bilirəm 5-6 nominasiyada gedib götürüb. Nə bilim, bir paltarda bir götürüb, paltarsız bir götürüb, kutkada götürür. Nə oldu götürür birinci? Doğrudan çox əziyyət çəkmişik. Şükran özü də əziyyət çəkib və şükür Allaha əziyyətimiz yerdə qalmadı və layiqinə təmsil edir. Tanıyırdılar siz orada? Çox. Doğrudan? Mən şokda. Nə deyirdilər? Məsələn, görəndə nə deyirdilər? Please photo dance dance belə bir şeydir. Dance dance. Yo, həqiqətən orada tanıyırdılar. Doğrudan da. Doğrudan. Yəni yeganə İspaniya ölkəsi idi. Telefonu mənə uzadırdılar ki, bilmirəm şəkilimizi çəkdim. Bu gün hansı mahnı ilə gəlmisiniz verilişimizə? Mahnı sizdədir. Mən. Əyləşin. Hoş gəlmisiniz. Əyləşin. Deməli bu gün bax, bir Naz Dej xaricdə tanınır, Emil Çağayev də xaricdə tanınır, Şükran da yavaş-yavaş birdən-birə 1,2 milyon nəsə işi qurmuşsan orada bahalı maşınlarla, o da yaxşı, xaricə maşallah gedir. Bir dənə Duyğu sən qalmışsan. Yavaş-yavaş da. Amma sən yerli bazarda 123 mini aparmışsan. Qalıb onun üstünə 1 milyon da vurub. Xarici kəşfətlərə düşmək. Maraqlı suallar yazacaqsınız 055-214-0106-ya. Nə yazsanız mən buradan səsləndirəcəm yerli. Endirimlə bağlı yazmırsınız. Proqrama keçən dəfə başıma gəlmişdi. Endirimlə pulsuz məşqləri getmək istəyirəm. Bir də pulsuz proqramlar burada verilməyəcək. Bir də mahnı pulsuz istəmək olmaz müğənnilərdən. Belə nə sözləriniz varsa yazıb deyə bilərsiniz. Naz xanım, adınız tam olaraq necədir? Adım tam olaraq Nəzrindir. Necə? Nəzrin. Nəzrin. Bəli. Bəs dej nədir? Dej yüksəklərdə olmaq deməkdir. Mən sizin hamınızı yüksəkdə görmək istəyirəm. Ona görə Şükran da dejdi. Duyğu da dejdi dedi. Emil də dejdir. Hə? Şükran, soruşum, üçüncü yer oldun səhv etmirəm. Bəli, Avropada üçüncü yer oldum. Amma Respublikada iki kateqoriyada bir oldum. Bir oldun. Bəli. O yeni kateqoriya var idi. İlk dəfə sən oldun birinci. Hə, fit, hansı idi o? Fit model kateqoriyasıdır. Fit model. Bəli, artıq noyabrda Azərbaycanda idmançılar o yarışa çıxa biləcək. Avropada ilk dəfə, Avropaya mən getdim ilk dəfə o kateqoriyada. Açıq Avropada məni o kateqoriyaya qəbul eləmədilər. Niyə? Dedilər, sən əzəllərin daha. Adamın yoxdur. Doğrudan. Avropada. Doğrudan orada, hə, yəni o çirək gözləmək zəhər, burada bu Şükrandı, bu Çağayev, amma o Çağayev tanıyırdılar. Tanıyırdılar. O da ancaq dənsdənsə. Hə, ancaq. Qabağına çıxa elə, bir ağır pəhriz elə bu qabanda oynamaq istəyir. Bu da öz halına yalır orada ki, mən nə gün deyəmsə oynamaq vaxtıdır. Oynadılar amma, Rumeniya komandası. 7 milyon baxışı. Geçin Avropanı oynattın, gəldin də hamın. Oynattım, oynattım. Daha da. Maşallah. ATV-yə neçənci dəfədir gəlirsiniz, ikinci dəfə? ATV-yə. ATV ikinci dəfə, bəli. Necə ikinci dəfə gəlib ki, Eminin qabağına çayla şirniyyat qoymuşsun, mən biraz o çatmadım. Doğrudan ona biraz belə baxdım. Yox, keçən dəfə yeyirdi. Deyir, mən onu zalda eləmirəm. Qardaş, sizdən diyetik gələ bilməz, mən onu şey biləyəm. Yox, həqiqətən bütün burada olan məhsullar hansı ki, sizə təqdim edir, diyetadan xəbəri yoxdur onların. Ona görə rahat şəkil. Amma səhər məşq edib arıqlada bilərsiniz də özünüzü də. Hətta belə deyək də, biz bir 10 gündür belə diyetin tam olaraq diyet saxlamırıq.
Çünki olmaz, biraz rahat. Aşıda getdiniz yer zat qazandınız, yeyin için kef eləyin. Gətirin, nəyin var yiyəcək. Mənə bax, kəs oradan toğlunu qonaqlar üçün. Gətir kəs ayaqlarının altında, böyle yer qalib olublar. Çox sağ olun, xeyli razıyam sizdən. Təşəkkürlər. Çox təşəkkür edirəm, var olun. El can, el can. Mənə baxın, orada rəqs gördüm, dittili rəqsi, çox super, ya baba mahnısı. Orada mahnın sözləri nə idi, nə deyir orada? Mahnın sözlərində deyir ki, yəni mən səni gördüm, səni sevdim. Hə, məni? Burada... Hə, sözlər elədi, hə. Amma yox, maşallah, yaxşı oynadınız. Mən? Ritmi tutdunuz. Mən bunun içindeyim də, mən. Neçə ildir. Ya baba nə deməkdir, ya baba? Ya baba əslində... Mən bilmək istəyirəm, ya baba nə deməkdir, birdən sizə deyərəm, ona görəm. Əslində bizdə, məsələn, qardaş sözü onlarda ya baba gedir. Ya baba. Bəli, əslində elə bilirlər... Şükran mənə ilə ya babadır, neçə ildir. Maşallah. Emil, amma təzə ya babadır. Maşallah. Bəs yaba nədir? Yaba? Yaba. Yo, bilmirəm. Bir də var yabı. Yo, onları bilmirəm. Yoxdur, onlar bizdədir. Siz bilirsiniz. Onlar bizdədir. Bəs əş də qol nədir? Əş də qol. O farsçadır. Yox, ərəbcədir. Yo, bilmirəm. Mən ərəb dilində bilmirəm axı. Hə, mahnıları bilirsiniz ancaq. Bəli, bəli. Hə, elə bildim. Hansı o? Ayso. Hə, mən elə bildim. Əş də qol şeydir. Nə deyirsən, hə? Bu, bu demək. Onu bilməsəm yaxşıdır. Mən belə bilirəm onu. Alqışlarla, gözəl ifalar. Mənə suallar da gəlir. Qarpızı necə kəsirlər? Tez bunu ortadan kəsirlər şükür. Düz, düz kəsir. Yerdə kəsərdi. Don, elə qarpız kəsmirlər axı. Ha, içinə baxmaq istəyirdim. Görüm ağdır yoxsa qırmızıdır. Görə bilirsiniz içini. Amma iyi gəlir, biraz azotludur. Bu vaxtlar
azotlu qarpızdan da ehtiyatlı olun, uşaqlarınıza, zadınıza verərsiniz. İndi o əkənlər tez yetişdirirlər ki, satsınlar, cəmaat da alsın, yesin, nübar eləsin də kim birinci qabağa düşdü, birinci baxa olur axı, 1 manat, 3 manat, 5 manat. Neçə kilo olsa, şükran. Bu xaricdən gəlib. Doğrudan? Özü gəlib, ya sizlə gəlib? Bagajda gəlib, mindirib yollayıblar. Amma heç birdə də baxadılar. Siz bizdə mənə həyəyə tanışım var bütün dünyada. İdmanslar gəliblər, soğuk üçün hanı medalları bunların? Medalları hanı? Qalıb orada. Harada? Siz hara gelmişdiniz? İspanya. Barcelona'da. Gətirib gəliblər. Necə? Başa gətirib gəliblər medalları, dostlarım mənim, gətirin. Sənin dostların gəliblər. Mənim dostlarım. Mr. Berik. Mr. Berik gətirib gəlib. Bax da gəlib görürüm. Bildiyin əmi. Bax, bildiyin sahib əmi. Ha, medalları gətirib. Yoxsa dürək yaşmaq, nəticəsi namısı. Saati yaşmaq. Deməli, yol qıbırı vurur, göstərmirəm. Göstərmirəm. Deməli, burada iki medal, birinci yer. Hə, bu Azərbaycan medalıdır. Bu şükran. İkisi Azərbaycandır, biri isə Avropada. Bu Azərbaycan birinci yer sənindir. Bəli, bəli. Bu birinci Azərbaycan. Bu da Emin yaddan çıxardığın medallar. Bu mənim medallarımdır. Eyni medallar. Bu hamısı sənin medallar. Bəli, bəli. Emin medalları yoxdur. Heç Emir bəlkə yer tutmuyor, bir yalandan da. Dedim ki, programa tək gəl bellədi, mən yox, şükranla gəldim. Bəlkə medala görə eləyir, onu. Mənə bax, biz sən özümü çox istəyir, ya. Medal zat boş şeydir. Alınamsa eybi yox. Niyə tutanmadın yer? Tutdum da, tutmuşam. Amma... Görüntülər var, ha, göstərə bilərik. Oradan yarışdan. Əslində Elcan, bu medal bilsən nə əziyyətdir. 20 günə 22 kilo verdiyim çəkidir. Monitorda görüntülərimiz də var orada. Bax, Emilin medalı görürsünüz boynundadır. Qövrəlmişəm burada. 857 günə qazanıb. Yox, nömrəsidir 857. Şükranım var şəkillərimizdə. Eyni mənlə eyni çəkidə arıqlayır. 20 günə 22 kilo. Mən də eləyəm. Bax, bu da Şükran. 61. Bu Respublika çempionatında olan görüntüdür. Bu Respublika çempionatında olan görüntülərdir. Aha. Elə nə var Respublika? Orada çəkməyiblər səni. Çəkən bir dən bu kişiydi, bu da çəkməyibdim. 20 günə 22 kilo. 22 kilo. Bəli. Necə eləyirsiniz onu? Deməli, günə 3 dəfə məşq proqramıdır. Bir də ağır pəhriz. Aha. Yeməkləri demək olar ki, azaldırıq. Ümumiyyətlə, mənim pəhrizim çox çətindir. Emin də bilir. Həqiqətən bir həftə qalmış, demək olar ki, hər şey kəsirəm. Yəni, Şükran, bir dənə səmimi bir şey de mənə. Bunu normal adam da eləyə bilər, yoxsa bu yalnız sənə məxsusdur və Eminə məxsusdur? Yox, o, yarışa o qədər olan o sonuncu 2-3 həftəni normal adama heç məsləhət görmürəm onu eləməyə. Məsləhətdir. Çox çətindir. Yəni, sənin həyat rejimin, həyat tərzin ayrı cür olmalıdır. Sən artıq idmana bağlı olma. Çünki həmin dönəmdə biz artıq bütün çalışmaları, işləri kənara qoyuruq. Deyək ki, bax, indi bir şey, başqa bir şey üçün soruşuram bunu. İndi deyəcəm sizə nəyə görə. Deyək ki, biz məsələn bu studiyanı bağladıq. Nə bilim, mən bir 10 nəfər də burada indi kök adamlar. Oturduq burada. Biz məsələn bir ay ərzində 30 gün deyək bu studiyadayıq. İndi siz verirsiniz də proqram nə yesin, nə yeməsin. Ən yaxşı halda məni götürün elə 105 kilo çəki və 30 gün buradayım. Nə deyəcəksiniz onu eləyəcəm. Burada yatıram, burada dururam məsələn. Neçə kilo mənim çəkim gedir? Mən şəxsən, emin bilmirəm, mən şəxsən səni 15 kilo arıqladaram. 15 kilo? Mən 15 kilo. Bir ay ərzində əgər mən deyənə oturub dursan, hə, yiysən, belə olacaq. Sən, yəni mənim çöldən 15-20 arası mən görürəm. Emin necə deyəcək sən bax. Amma bir dənə etsən olmasa ən azından bir velotrenajör olsun burada. Olacaqdır. Velotrenajör olacaq. Mənə bəs eləyir. Məşqlər burada olacaq. Bəli, burada olacaq. Bax, bu studiyada olacaq. Bir ay bağlayacam buranı. Avqust ayında və bir ay burada özüm kimi çəkisi çox olan adamları yığacam bura. Və tam sizin ixtiyarınıza verirəm. Niyə burada? Yox, evdə bizdə remont gedir ona görə. Əşi, indi veriliş burada olur da. Burada eləyirəm. Yox. Yaxşı, gətirib sizin zalda saxlayacağım. Yer verəcəksiniz ona. Yaxşı, 17-18 kilo arası. 17-18 kilo. Bəli. Maşallah. Çay olar, çay. Çay olar. Çay deyir içmək olar. Çay olar. Biz... Çayla artıq yanında içməyə heç nə olmayanda çayı da nifrət edirsən. Yəni, bir şey yoxdur çayı. Nə sən, çay içəndə sən görünür ki, bir 4-5 dənə qənd yiyirsən. Yəni, orada çayın yanında heç bir şey olmur. İndi suallarımız var. Tez-tez o suallardan səsləndirəm. Qısa və gülməli cavablar verirsiniz.
Başlayaq. Duyğu xanım, sizdən başlayırıq. Birinci orada oturmuşsunuz. Bu Duyğu xanım, bu səhnə adını sizə kim verib? Damlanın adını oxşuyur. Eyni yerdən almışsınız. Xeyr, özüm düşünmüşəm. Özünüz düşünmüşəm. Aa, adınız Duyğu deyil. Yox, əslində Allahdız adım... məni bura gələndə. Yox, siz soruşmadınız. Mənim saflığımdan istifadə edir. Hamı məni alladır, görürsünüz. Emil deyir, yer tutmuşam. Xanım deyir, adım Duyğu. Neysə, eyb yox. Yaxşı, əsl adınız nədir? Əsl adım Aydandır. Hardan? Aydan. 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 Bəli. O mahnı var idi Aygün Kazımova. Aydan gəlmişəm o mahnıda. Aydan. Bəli. Amma Duyğu kimi düşünürsünüz daha uğurlu olar. Düşündüm ki, fərqli bir ad olsun, səhnədə bir o addan olsun, ona görə də Duyğu olsun. Deyirəm, nə yaxşı, efirdən nömrəni deyirəm ha. Mən həyatı boyu heç vaxt bilməzdim xanımın adı Aydandır. Bura yazınlar, mən də buradan deyirəm. Beyin saat kim işləyir? Heç bir belişdə belə cəld yoxdur. Aydan xanım, bundan sonra belədir. Nazdeş, Nəzrin xanım, sizin konsertiniz olacaqdı, mən də gəlmək istəyirdim. Bakıda konsertiniz olacaqmış. Bəli. Ayağınız yaman yüngüldür, restoranımızı bağladılar, Instagram səhifəsinə kimi silinib. Xoşuma gəlməyən məkan var, xahiş etsəm orada konsert verə bilərsiniz, belə olub, belə olub. Yox, mən Azərbaycanda çox yerdə konsert vermişəm, sadəcə indi işlər oldu ki, bağlıdır. Alınmayan konsertiniz olub, hansısa restoranı bağlayıblar yeri edib. İlk oldu. İlk oldu bu. İlk olub. Bəli. Hətta Instagramı da bağlanım. Odur da, qardaş gör necə ya, dərddir ki, oturub indi bizim verilişə mesaj yazırıq. Dərd sər içindədir qardaş. Şükran, ay Allah, hara gedib çıxıb bu tamaşaçı? Bir ara, Şükran müəllimdən deyir, soruşun, bir ara Bacanaqlar serialına çəkilirdiniz. Orada sizə maaş verirdilər, yoxsa orada proteini işləyirdiniz? Yox, bir qarın yemək. Bir qarın yemək. Yemək də yemirsiniz də, protein olar. Həmin vaxt 150 kilo idim də. 150 kilo. İndi amma? İndi hal-hazırda 110-115 kilo, bax, belə çəkilir. Gözümün qabağında əridi. Emil Çağayev, mən zala yazılmışam idmana, amma hələ ki adım zala gedir, zala özünə getməyə həvəsim yoxdur. Evdə arıqlamaq üçün nəyə bilərəm? Səhər acı qarına kardiyo edə bilər. Kargoya? Kardiyo. Kardiyo, hə. Kargoya da gedə bilər, o iş. Amma kardiyo da elə bilər. Kardiyo edə. Bir dənə indi sual gəlib, bir qəşəng qız göndər, şəkilini görəmi WhatsApp-da. Nömrəsini demirəm. Yazır ki, bir padroqam var, ərə gedə bilmir, evdə qalıb. Onu bəlkə sizin zala göndərək ona get deyə bilərsiniz. Bəlkə bir xeyri dəydi. Ona gəl deyə bilərəm. Gəl deyə bilərəm. Gəl işinə baxıram. Mən gəl işinə baxıram. Özüm yox, amma bir adam deyəcəm. Kimsə deyəcəkdir. Nə yaxşı, xeyirli olsun. Hiç gülmədim, amma eyb yoxdur. Elçin Məhərrəmovla duet oxumusunuz. Kim oxuyub Elçin? Mən. Siz oxumusunuz. Xətrinizə dəyməsin, ikiniz də təzə başlayan müğənnisiniz. Heç olmasa məşhur biri ilə oxunu yox ki. Mahnınız tanınsın, hazır ki zəmanədə reklam şərtdir. Mən Ağdaşın kəndində mal, heyvan saxlayan adamam, bunları bilirəm. Siz Bakıda bilmirsiniz bunları. Düşündük ki, fərqli olsun. Nəyə fərqli yəni, olsun? Yəni, məşhurlarla hamı oxuyur da. Yəni, biz də fərqli bir layihə təqdim eləmək istədik, amma o duet bizim üçün çox uğurlu oldu. Mənə bax, bu yazıda belə gülməlidir, amma səsləndirirəm. Naz deşdir, o vanna mahnınızı çox sevirəm. Canlı oxuya bilərsiniz onu. Vana? Hə, vanna yazıb ama. Vanna yazıb. Hansı da o? Vana, vana meli, vana, vuf idi, vana, vana meli, vana, vuf idi. Belədir, perfekto. Emil Çağayevin bir dənə çətin həyat yolu var. Bu sənətə gəlmək 90 saniyə sığışdırıb onu əməkdaşlarımız. Baxmaq istəyirsiniz? Baxmaq istəmirsinizsə, diski verim özü evdə baxsın. Siz də istəyirsiniz, yaxşı. Monitora gəlsin o görüntülər çətinliklə bu yerlərə gəlib çıxıb. Üçüncü yerdə Avropada. Hazırdır. İlk dəfə yetimə gəl deyən adam, qarın düşməni, gilası, mürəbbə, quzunu, kebab, yumurtanı, zülal, toyuğu, protein kimi xoşlayan insan, Emin Çağayev. 17 yaşında qonşuluqda yaşayan bibi ondan tamat bankasının qapağını açmağı xahiş edir.
O, nə qədər güc eləsə də, qapağı aça bilmir. Həmin gündən Çağayev idman eləməyə qərar verir. Özünə məxsus arıqlatma üslu olan məşqçinin sayəsində şəhərin bütün pili, qarınlı insanlarını gördük, tanıdıq. Hər kəsə idmanla, pəhdizlə çəki atdıran idmançının heç kimə demədiyi bir arıqlama üsulu var. Çağayev bir gün qril aparatının yanından keçəndə dərin fikrə gedir, ağlına bir şey gəlir, deyir niyə də olmasın. Həmin gündən sonra bodybuilding yarışlarına qatılmağa qərar verir. Məşhur idmançının şəhərdə 4 otaqlı evi var. Mətbəx, yataq otağı və 2 zal, biri bildiyimiz zaldır, biri idman zalı. Emin qonşulara şifoner, servant çəkməkdə kömək elədiyinə görə onların sevimlisinə çevrilib. Çağayev 6-dan sonra az yemək yediyinə görə toya yazdırdığı pula həmişə heyf gəlib. Kök çəkili insanları arıqladan idmançının tək rəqibi aktyor Elcan Rəsulovdur. Topbuş qarınlı insanların azalmasından narahat olan aktyor arıqları öz xüsusi metodları ilə kökəldir. Gələ qarantiyə verir 150 kilo eynisi. Rəsulovu bir yerdə cumbu. Zarafatlarla dolu. Şən bir süjet. Nəsə demək istəyir də, qoy desin görüm. Yox, yox, hər şey yaxşıdır. Nə? Arıqladacam sizi. Yox, nəsə problem var? Danışarım. Hə? Nə danışırıq, danışaq da, burada danışan biri. Bundan sonra belədir. Mən bax, 2 gündür məşqə gedirəm. 2 gündür qolum tam açılmır. Sahib kişi, o arabanı sürək bura zəhmət olmasa. İndi Şükran bizə bir qarpız gətirmişdi. Görün, mən nə qədər meyvə göstərirəm sizə. Ara, sən də elə bil, bahalı televizor aparırsan, rahat sür də. Deməli, bu nədir? Tam bura gətiririk. Bizim zaldakı monitoru ləğv edirik. Və hamınızdan xahiş edirəm, gələsiniz bunun arxasına. Niyə? Mən burada beləyəm. Deməli, bu altdakı meyvələrlə üstdəki meyvələri kim eyni düzsə, eyni. İstənilən oradan hədiyyəni götürüb gedəcək evə. Hətta lazım olar ikisini götürər. Hazırsınızsa, altla üst eyni olmalıdır. İndi mən təbii ki, qarışıq yığacam. Qarışıq yığacam. Amma üç cəhdə... Üç cəhdə, amma bura baxmaq olmur, bura keçmək olmaz. Birinci kimdən başlayırıq? Şükranla başlayırıq. Şükran, aşağıdakı ilə yuxarını eyni üç də meyvə dəyişməklə eyni olsa hədiyyə var. Üç dənəsini. Hə, dəyiş, üçünü, beşini də dəyişə bilərsiniz. Bu bir, bir sayılır. Bu ikidir. Bu da belə. Düzdür. Baxmaq olmaz. Düzdür? Səhvdir, əyləşin. Səhvdir. Amma bir düzü var cəmi. Gəlin indi siz, Duyğu xanım. Evdə nə? Buyurun, indi siz. Kim düzsə həyəcan var, burada iş var. Bahalı hədiyyə götür, apar da evə. Bu birinci hərəkət. Bu ikinci hərəkət. Aha. Üçüncünü dediyin Allah xeyir versin. Çox cüzü dəyişiklik eləsəz. Aha. Heç bir qram da yaxın düşmədiniz. Əyləşin, Duyğu xanım. Gəl, gəl, Emil, gəl. Açqıdan görünmür, yox. Dedim, birdən kişinin açqısına düşər, eynəyinə düşər, kişidən də Emil görər. Aha, iki hərəkət. Bir dənə düzünüz var, bir dənə düz. Hə, üçüncü hərəkət qalıb, yaxşı buyurun. Xatırladım ki, biri düpbədüz, alt üstü.
Onu da dəyişdiniz. Onu da dəyişdiniz. Əyləşin. Naz xanım, nə tərsiniz? Yaxşı. Yaxşı. Hər şey nə istəyirsən elə, sənə heç nə eləmə. Mikrofonu ver, mikrofonu ver tez. Yo, yo, tələsmə də. Yo, əladır, qulaq as, tələsmə. Şeydir, mən də kömək edirəm, deməli nə ağrırsınız. Yo, siz eləməyin, mən özüm eləyim. Hə, siz özünüz eləyin də, eləyin, yaxşı, eləyin. İkincini eləyin. Meyviyə dəymə. Fikirləşə bilərəm də. Fikir, əlbəttə fikirləşə bilərsiniz, vaxtımız çoxdur, gecə 1-ə qədər bizim verilişimiz. Biri düzdür, biri düzdür, onu tərpətməyin. Çox aparın, olsun, olsun. Olsun, yaxşı olsun. İkinci düz. İkinci düz. Ha, bəli. Ay Allah, həzana bax, ölürəm. Bu diz yerdədir, bu diz yerdədir. Bundan əminəm, amma bu... Laf deyək, bu da düz yerdədir. Üçüncü. Sakit, sakit. O tərəfdən səslər gəlir. Sakit. Buyurun. Çox da inanmaq istəmirəm. Heç kimə inanmayın. Ümumiyyətlə çalışın, həyatda öz bildiyinizi eləyin. Nə fərqi bugünə qədər edirsiniz? Elə bununla da aləm dəydi bir-bir. Gəlin baxın, gəlin baxın. Bir dənə hərəkət var idi. Kivi napesinin yerini dəyişsəydiniz, hər şey gözəl olurdu. Meyvələrdən üç meyva var, üçü də balam yeməli. Biri alma, biri heyva, biri dar. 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 Ortalıq qarışmamış. Vəziyyət çox sıxılmamış, istəyirəm biraz bu məsələlərə sərinlik gəlsin. Kimin ifası ilə gələr? Duyğunun bir ifası olarmı? Amma qoy soruşum, görüm nə mahnı oxuyacaq. Bəlkə də heç sərinlik gətirən mahnı deyil. Nə tər hədiyələri heç kimə vermirəm. Qalacaq onlar məndən axıra qədəri. O kimsə qarğış eləyib ki, özündə qalsın. Hə, nə mahnı oxuya bilərsiniz, əgər indi sizə desək? İfamızın adı yaz bir kənara. Yazıram. Yazmaq lazımdır. Hə, mən yazmıyorum. Mahnının adı belədir. Bəli. Kim yazıb bu mahnını? Elçin Məhərəmov. Nömrəsini verin. Sözləri də, musiqisi də. Sözləri, musiqisi Elçin Məhərəmov, aranjman İlkin Həsən. Qoymursa, eşidim axıra qədər. Aranjman kimdir? İlkin Həsən. İlkin Həsəni, buyurun. Yaz bir kənara. Yaz bir kənara. Görək, nəyi yazırıq bir kənara? Bu mahnı necə bir mahnıdır? Sizdən soruşaram sonra, hə? Yox, diqqətlə qulaq asın.
Necə mahnıdır? Təşəkkür edirəm. Necə mahnıdır? Bu mahnı bu qıza uğur gətirər yoxsa yox? Çox sağ olun. Bu mahnı bu qızla bir ayda 10 dənə toya gedər yoxsa yox? Çətin gedər nədir dayı? Niyə çətin gedir ki? Gül kimi mahnıdır gedər də. Çünki toya getmək üçün biraz şən mahnılar oxumaq lazım. Şən mahnılar. Şəni də birinci oxumuşdum. Bu mahnını şənləndirək də 2 dəqiqənin içində. Yaz bir kənara bunları, nə var ki burada? Hər şeyə çare var. Hə? Bəli. Xeyirli olsun, uğurlar arz edirəm. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram bu belə yaxşı işlərə görə. Bir mesaj gəlib, səhərdən eşidə bilmirəm nə deyir. Deyən görüm nə deyir. Rəhmət olun, sözü ilə paylaşırsa. Səhərdən yazıram, heç kəs cavab vermir. Televizora baxıram, səhərdən hamını çəkirəm, falan günlər. Deməli, 120 dəfə sual yazıb. Nə sual yazıb? Axırda səs göndərir, dedim birinə qulaq asım. Ayda, nə olar, xahiş edirəm, nə olar, soruşun. Ayda, ay Allah, soruşmadı. Şükran müəllim evlidir, yoxsa yox? Bax, bax, Şükran. Gəl, səhərdən bunu yazır ancaq. Şükran müəllim evlidir. İndi xanım, diqqətlə qulaq as, özü deyir. Yox, subayam. Ax. Tam da o. Subay. 3 dənə maşın. 2 dənə qızıl medal. 4 dənə maşın. 2 dənə qızıl medal. Çempionatdan qayıdıb istisdi. Bədən öz yerində. Bədən öz yerində. Heç ola. Yaşlı adamların da öz dərdləri var ha. Bədən öz yerində nədir? Hə, ev də var da, hə. Nə qədər istəyirsən? Nə qədər istəyirsən? Deyib, deyib gözə gətirəcəksin uşağı. Şükrandan çox bilir. Deyir, Şükrandan çox bilirdi. Oradan sən hardan bilirsən? Mənim, ey, o vaxtdan bilirsən. Yox, sən hardan bilirsən bədən öz yerindədir, nə isə. Mən burada görürəm, deyəcə bəli. Yox, nə isə. Yox, orada görürəm, deyəcə bəli, açıq baltana bağlı. Mən çıxıram reklama, qoy reklam arası soruşum, görüm bu yaşında bu kişi hardan bilir nə var, nə yox.
Çok teşekkürler, çok teşekkürler. Wow. Çok teşekkürler. Çok teşekkürler. Çok teşekkürler bu ifanıza göre. Deməli, sən kameran hanı sənin 5. Sənin kameran hanı hara qoydun o əlindəkini? Göstərmə. Siz göstərə bilərik sizi. Qoy göstərək. Deməli, Nazım getdi o tərəfə. Nazım başçısını istirdim göstərim. Sizə Çinarə Məlikzadə oxşuyur. Deyə bildim ki, Çinarə Məlikzadənin başçısıdır, Nazla işləyir. Sonra da öyrəndim ki, yox, ay sən demə elə öz başçısıdır. Adı nədir bacınızın? Fatimə. Fatimə hanım, hə. O kameraları sevmir. Necə? Kameraları sevmir. Kameraları sevmirsiniz. Niyə sevmirsiniz? Fobisi var. Hə, yaxşıdır. Aa, bizdən nə soruşurlar? Siz haralısınız? Azərbaycan hansı bölgəsindənsiniz deyir. Ərəb qızlarına bu qədər çox oxşuyursun. Azərbaycanlıyam, Bakıda doğulmuşam. Bakıda doğulmuşsan, hə, Bakılısan. Deyəcədim təxmin edin, amma dedim özüm. Özünüz deyiniz. Mən də istədim sizdən bir oynayaq, görək kim tapacaq. Olsun, Emil bilirəm ki, Kazakstanda doğulub. Düzdür? Amma Azərbaycanlıdır. Siz bəs? Mən də Bakıda doğulmuşum. Siz də Bakıda doğulun. Bir dənə Şükran Sabirabaddan gəlir. Neynəsin, hə? Orada amma görürsünüz, gedir Avropada, Barselonada işləri qurur, qayıdır. Hə? Şükran, soruşurlar, o bahalı maşın özünüzündür, o... Yəkə, adını çəkmirəm, burada yazırsınız, maşın adı çəkə bilmirəm. Maşın adı demək olmaz, reklamdır. O maşın mənə gətirib pul vermir ki, mən onun adını çəkim. Özün bildin də, deyir, qabağı uzun, dalı belə, o özünüzündür. Ümumiyyətlə, mən istifadə elədiyim hər nə varsa, hamısı mənim özümə aid. Onu verərsəm, mən xot deyərəm. Qurban sürmədi. Çox təşəkkür edirəm. Qızlar, estetikiniz var mı? Sizcə? Mən yox, burada yəni, soruşurlar. Yəni, estetikə pis baxmıram. Edənlər də edirsə, nə gözəl. Mən var. Özüm, necə? Məncə var. Amma mən qozayam, mən hər şey yaxşı bilirəm. Neçə yaşınız var, maşallah? 76 yaşım var, mən de. Yarışdan görmüşəm, mən şuan bəlim. Çox görlər. Estetikim var. Var. Mən düzün danışan insanım hər zaman. Sizdə var mı estetik? Xeyr, yoxdur. Yoxdur. Amma insan özündə nə isə kompleks edirsə və yaxud da bəyənmirsə, özünü pis hiss edirsə, edənlərə də pis baxmır. Yox, məndə var məsələ, mən qarın qoydurdum özümə, ürəyim istədi. Gördüm, çox arıq pis görünürəm, getdim qarın qoydurdum. Müəyyən hissələrdən piyləri götürdüm, vurdum qarnıma, dedim ki, qoy ilk olsun da, bir dənə də belə... Belə daha yaxşı görsəniz. Belə daha yaxşı görsəniz. Belə daha. Emil mənədir ki, deyir, bu köptü deyir. Hə? Köp var. Nə qədər köp var məndə? Gör, aparım mikrofon. Ödəm də, ödəm, belə deyək. Həzm olmur da, hərəkətsiz olduğunuza görə ona görə. Məndən çox hərəkət edən var, bütün hamısı bura mən yığmışam. Bir dənə burada hərəkətləri görürəm, belə ümumiyyətcə. O da o, hamısı mən eləyirəm də bütün yığmışam. Bilirəm, yaxşı. O hərəkət sayılmır. O yüngül hərəkətlər sayılır, o quruqlayırsınız ortada. Başqa işin. Qaçıram da, mənim bura qabağımda gəl-gəl deyən yoxdur, öz başıma gedirəm. İnşallah mən aparam. Görə... Amma bir ara sən arıqlamışdın mənə yadıma görə. Hətta Elcan o vaxtı mənim idman zalmadı gəlirdi. Hə, hə, onda yaxşı arıqlamışdım. Yaxşı arıqlamışdım. Düşəcəm sizin üstünüzə inşallah. Amma yəni, məncə mən çox arıqlama ehtiyac yoxdur. Elcanı artıq biz belə öyrəşmişik görməyə. Ona bu çox, çox yaraşır. Şirazındır da, qardaş. Görmürsəm, ha? İki dəqiqədən bir gəl mənə deyir ki. Qarın, dəs, özün deyim, mən isə istəyirəm, indi sizə deyim, nə deyim, proqramın xüsusi sponsorundan deyim sizə, proqramımızın xüsusi sponsoru, öz premium dadı möhtəşəm bergamot ətri ilə seçilən berqa, bir-birindən dadlı və ləzzətli çay çeşidləri ilə süfrələrinizi bəzəməyə davam edir. Berqa ailəsinə daxil olan 100% təbii meyvəli Dream Enjoy və Fil növləri çay içməyə xüsusi həz qatacaq. Berqa Royal Seremoni isə iri yarpaqlı çay və limonotu, mixəy və həmişə bahar çiçəyinin premium harmoniyasıdır. Berqa ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. Təşəkkürlər, Berqa. Ən xoş günlərinizi unutulmaz etmək üçün yeganə məkan Altun Saraydır. 450 nəfərlik şov zal. 120 nəfərlik VIP zal, ad günləri və digər tədbirlər keçirmək üçün qızıl və gümüş zallar. Uşaqlar üçün əyləncə güşəsi, karaoke otaqları ilə Altun Saray sizin yolunuzu gözləyir.
Ünvan 8-ci kilometr Mikail Əliyev küçəsi 9B. Əlaqə nömrəsi 055-290-0300, 055-290-0800. Proqramımızın digər sponsoru Badam Klinikasının Nur Göz Mərkəzinin həkimi, Dünya və Avropa Çəp Gözlük Asosiasiyasının üzvü, oftalmolog cərrah Gülşən Dikməndir. Çəp gözlükdən qurtulmaq, eynəkdən azad olmaq və ağıllı linz əməliyyatı etdirmək istəyirsinizsə, o zaman işinin peşəkarı olan Gülşən Dikmənə müraciət edin. İcbari tibbi sığorta ilə mirvari suyu əməliyyatı tamamilə ödənişsizdir və bu əməliyyatda ən yüksək səviyyəli Amerikan istehsalı olan linzalardan istifadə edilir. Əlaqə nömrələri 055-808-8423, 055-352-5577. Təşəkkürlər sponsorlarımıza və təşəkkür demişkən, mən istəyirəm təşəkkür edim. Bizim 2017-ci ildən Azərbaycanda fəaliyyət göstərən yerli brendimiz, yerli parfüm brendimiz olan İDA Parfümeri. İDA, baxın, gör nə gözəl slogan var, sizə ətir satmır, sizin öz ətrinizi sizə təqdim edir məhsi İDA. 058-20-55-55 nömrəsi nəyə xidmət edir? Olduğunuz məkana, istədiyiniz yerə siz İDA ətrini sifariş edə bilərsiniz. Məsələn, deyək ki, oturmuşsunuz proqramda Elcana hədiyə etmək istəyirsiniz, yığırsınız o nömrəniz 820-55-55-i, deyirsiniz ki, birini göndərin oraya Elcana, proqram gedə-gedə eləyə bilərsiniz, hələ ki, heç kim eləməyəm, amma eləyə bilərsiniz, belə, belə yəni xüsusi üstünlüklər var. Təşəkkürlər, İDA Parfümeriyə. Yeri gəlmişkən, ax çiçəyimlə danışıram sizə. Yeri gəlmişkən, onu deyirdim, xanımlara gözəl güllər gəlib bizim ax çiçəyimlə. Ürəyimiz də birdir, bəli. Hayəcan bəli. Bəli. Siz bilirsiniz ki, mən söz saxlayan da öyrəm. Mən o yaşım getdi daha, mən söz saxlamıram. Aha. Xanım mənə dedi ki, üzr istəyən, nə? Ne? Dedim ki, hədiyə istəyirəm. Yox, adımız nə yadıma çıxdı? Nazdeş xanım, hə? Nazdeş xanım mənə dedi ki, mən ondan istəyirəm, hədiyə istəyirəm. Mən deməmişəm. Sən deməmişəm. Mən deməmişəm. Mən dedim. Özü dedi. İstəyirsiniz. Çox sağ olun. İndi danışar o, mənim problemim. Mən Axçıçayımla danışım, hədiyə barədə danışacaq. Axçıçayımla hə danışıram sizə. Yeni ünvanı görürsünüz. Deməli, o məlum hadisə baş verən ünvan var idi, ha? O, həmin ünvandan elə işıqforu düz keçirsiniz. Biraz aşağı, bir 100 metr görəcəksiniz yolun solunda. Köhnə sağdaydı, yolun solundadır. Yəni, siz çox da çətinə düşmürsünüz. Oradadır, hər gün sizə xidmət göstərir Axçıçayım və tezliklə yeni ünvan da bərpa olunacaq. İşlər başlayıb da artıq. Allah bir daha belə çətinliklər də yaşatmasın sizə. Telefon da 050-650-50. Heç nəyə baxmayaraq, Axçıçayım həmişə hamımızın yanındadır. Çox təşəkkür edirəm. Yeri gəlmişkən, dadlı, ləzzətli şirniyyatlardan danışıram sizə. Hətta o qədər dadlıdır ki, burada hamımız yeyirik. Diyet, na diyet, hamı yeyir. Niyə yeyir? Bir dəfədir, ona görə yemək olar. Şirniyyatlardan əlavə yarım fabrikatlar var. Evdə indi xanımlar yemək pişirmirlər də. Hamısı üstünlük verirlər ki, geçsinlər hazır yeməklər alsınlar. Bu təzə gəlinlərin işi belə çətin də. Bükülmüş dolmanı hazır alır. Bükülmüş düşbərəni hazır alır. Elə bir dənə suya atır, üstünə yağını atır, verir kişiyə. Elə bunu kişi özü də eləyər da niyə evlənir? Hə? Yox da indi məsəl üçün deyirəm. Amma onun... Heç nə. Amma o da sevgi qatır da içinə də. Xanımlar sevgi qatırlar onun içinə. Və sizə sevgi ilə hazırlanan o dadlı təamları 2003-cü ildən bəri ləzzət təqdim edir. Həsən Bəzərdabi 3153 ünvanında İradə xanım başda olmaqla bütün ləzzət komandasına buradan salamlar, sevgilər və saygılar. Bir dənə də bətər olur. Saçım başlayanda yaxşı olur, axıra yaxın dağıdırım, hə? O qədər həyəcanlanıram burada, yaxşı mahallar olur. Görürsünüz, proqram gedə-gedə məni sıxırlar, hədiyə istəyirlər. Amma bir şey düşünəcəm. Hə, Style by Agil Hacızadə bütün bu işləri öz üzərinə çəkən və yüksək peşəkarlıqla təqdim edən siz də müraciət edə bilərsiniz. Style by Agil Hacızadə, o sizin üçün, siz sadəcə gedin oturun oraya, onu bağlasınlar bir dənə boynunuza, belə oturursunuz, üzünüzə uyğun.
başınızın formasına uyğun, qulağınıza uyğun sizə bir belə saç kəsər təqdim edər. O qədər peşəkardır. Gözünüzü yumun. Mən çox vaxt edirəm, yatıram orada. Niyə yatıram? Nəyi göstərəcəm? Bu da əvvəlki dövr deyil ki, deyim, qardaş, burasını ağart, burasını belə elə, bura çox girdin. Yatıram, bir də duranda çıxıb gedirəm. Təşəkkür edirəm, Stahil Bayadılacızadə. Minnətdaram. Hansını istəyirsən gəl götür. Sonra gedib orada xaricdə, orada burada deyərsən ki, bir dənə hədiyyə istədim, vermədilər. Amma verişdən sonra əlindən almayacaqsınız. Niyə almıram ki? Yox, alacaqsınız. Yox, almayacaq sonra. Çox sağ ol. Sən çəkil də oradan. Elə bilər ki, göz. Təşəkkür edəyim də, burada yaxşı indirdi olan kədirə. Hansını göz? Bunun gözüm tutub. Onu gözünüz tutub götürün, ayaqqabınız rəngdədir. Götürün. Ayrı seçkili eləmədi Elzan bəs. Bizə hədiyyə vermədiniz axı. Elzan mənim, hamı götürdü. Gəlin, çok nə istəyirsiniz götürün. Sağ olun. Çox sağ olun. Pazarı. Bəlkə də içi boşdur, bilmək olmaz. Ya Allah. Çox təşəkkür edirəm, var olun. Mən bir dənə yaxşı dedim. Gözlə, gözlə. Gözlə. Nə edirsən? Yaşlı adam deyil. Yox, yox, yox. Qatdı qarışdı. Məncə özü seçsin. Şokolad karobkasıdır o. Çək ola, tərəzi. Maşallah. Zəqəyə müəllim, buyurun. Can mənim buyurun. Çox sağ olun. Qara bax, hələ də zəhləşəyə. 150, 125, 30, bileyim bizi. Qəşəyə. Çox sağ olun. Belə. Və heç belə... Yanıma bir şey düşdü o vaxtdan. Nə? Heç yaddan çıxdı Allah. Bir aldıq orada yadıma düşdü. Hələ də biri belə var da. Hələ də biri belə var, valla. Onlar olmasa biz... Çətin olar bizə yaşamaq, bu qədər ağır yükü çəkmək. Belə insanların olması gözəldir. Sahib kişi bizim çox əziyyətimizi çəkir həqiqətən. Çayımız, suyumuz var. Qarpıza qoyabısın bura. Qarpızı da kim böldü? Çox sağ ol. Çox sağ ol, məlim, minnətdara. Yəni, şu an mən o yana qeymək lazım deyil, xalq mən burada istəyir. O tərəfə qeymək lazım deyil. O qarpızı kim böldü o qədər elə? Mənim müəllim böldüyü yiy. Doğrudan, amma... Yəni, rahat yiyə bilərsən, problem yoxdur. Aha. Şəxsən özü qullar. Qarpız yeməkdə problem yoxdur. Problem yoxdur. Deməli, biz danışdıq, bir ay ərzində ən çox 20 kilo arıqlamaq olur. Bəli. Bir yarış eləyəcəm burada. Çəkisi 135-dən yuxarı bəylər müraciət eləyə bilərlər. Çəkisi 105-dən yuxarı xanımlar müraciət edə bilərlər. Elə günü sabahla çəkərəm bir onun üçün xüsusi elan göstərərəm sizə. Bir yarış eləyəcəm. Yayda istəyirəm ki, bir arıqladaq, bir kimisə çıxardaq ortaya. Hə? Hədiyəsini də verərik gedər də. Və bu kişilər bu işin peşəkarlarıdırlar. Özləri 100 dəfə eləyirlər onu. Allah canlarına dəyməsin. Bir nəfərə də biz belə... Burada xidmət. Onsuz da yemək yemir, su içmir. Bir dənə sudu gətirib qoyarıq bura. Amma yemək olur orada, yoxsa? Əlbəttə olur. Əşi görgü ərti də onu da alıb verərik. Yox, toyuq falan yeyirlər, problem yoxdur. Hə? Həm də deyim, Elcan, sən bilsən, mən izləyicilərim səni nə qədər sevir. Mən təşəkkür edirəm. İki gün öncə doğrudan deyirəm, mən ondan çox SMS gəlmiş ki, Elcanın səhhəti necədir, hər kəs səni soruşur. Və ən çox da mənim anam sənə görə narahat idi, valla. Öpürəm əllərindən. Anamın əllərindən öpürəm. Var olasınız. Sağ olun ki, belə... Hər gün yəni izlədiyi verilişçi sən niyə Elcanın verilişinə gedirsən? Sağ olun ki, bizə belə dağ boyda bir oğul göndərmişsiniz. Var olun. Niyə bir sualda tez verirəm programı dayandırır? Niyə dietik yeməklərdən adi yemək, dietik yeməklər adi yeməklərdən daha baha olur? Niyə? Əslində, indiki devirsin, pəhriz saxlamaq çox asanlaşıb. Çünki hər şeyin pəhrizi var. Var. Keçibundan tutmuş, mayonezinə kimi, hətta şirniyyatına kimi. O demək deyil, biz şirniyyat yemirik. Xeyr, yeyirəm. Glütensiz, şəkərsiz. Alırsız, yeyirsiz. Şəkərsiz şəkər olur. Yox, şəkər əvəzləyicisi var, stevia var. Yəni, bunu bütün dünya yer. Yəni, bunlara inanmaq lazım. Çox adam deyir, inanmıram, onun tərkibində şəkər var. Xeyr, bu əslində şəkər xəstəliyi olan insanlar da nəzərə alınıb. O isə, əgər onun tərkibində şəkər olsa, onun şəkəri qalxa bilər. Amma bahadır da, deyir, bahadır, onlar da. Baha deyəndə təbii ki, biraz baha olmalıdır da, yəni. Çox təşəkkür edirəm. Çox var olasınız. Emil, Kazakstana salam deyirsən de. Mən özüm deyirəm. Evinin ailəsi Qazaxıstandan bizi izləyir. Keçən dəfə demişdi proqramam. Buradan böyük sevgilər və salamlar. Sizin sevgilər, salamlar var ki, məsə deyin. Hər kəsi çox sevirəm. Yaxşı ki, varsınız.
Çox sağ olun. Siz Duyğu xanım. Bu şəkildə. Yaxşı ki, həyatında Aydan xanım. Yaxşı. Hədiyyə üçün də təşəkkürlər bu arada. Təşəkkür edirəm. Proqramımız bu gün işini bitirir. Sabah yarış eləmirik burada. Normal proqram edəcəyik sizin üçün. Sonda Elcanlı qrupu təzə paltarı ilə, təzə mahnılar. Çıxarda bilmirsən o mikrofonu. Nə yaxşı mahnı hazırlayıb sizin üçün. Baxın, feyz alın. Aracım kürə məndəm, bülbüləm gülə məndəm. Aracım kürə məndəm, bülbüləm gülə məndəm. Şirin dilə bəndən dindirməyin gəldiyəm bir şirin dilə bəndən elə bəndən elə bəndən bir şirin dilə bəndən elə bəndən elə bəndən bir şirin dilə bəndən nar şişəyin rəngi var yanağımda qızıl gülün əhdi tər buxarında nar şişəyin rəngi var yanağımda havası gəzir bal dodarında dağ havası gəzir bal dodarında nə gözəldir gözəllər yurdumun və halıdır gözəllər yurdumun nə gözəldir gözəllər yurdumun və halıdır gözəllər yurdumun qum yaraşan nazlı yara əsli göy çayalanlara əsli göy çayalanlara halla bir də şanla bir də yolda bir də şanla